Sumqayıt şəhər İdəliyev mərkəzində Gənclər və İdman Baş İdarəsinin və Təhsil Şöbəsinin birgə təşkilatçılığı ilə Xəmsin Milli İntellektual Oyunu üzrə yeniyetmələr arasında 5-ci Azərbaycan Çempionatının Sumqayıt şəhər üzrə seçim mərhələsi keçirilib. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Çempionatda çıxış edənlər Baş İdarənin Gənclərlə İş Sektorunun müdürü Ceyhun Hüseynov, Təhsil Şöbəsinin Metodika Kabinetinin müdürü Gülbahar Haqverdiyeva iştirakçıları salamlayaraq əsas ümummilli lider Heydər Əliyev tərəfindən qoyulmuş dövlət gənclər siyasətindən, ölkə və şəhər rəhbərliyinin gənc nəslə göstərdiyi diqqət və qayğıdan, Respublikada dövlət gənclər siyasətinin uğurlu inkişafından danışdılar. Qeyd olundu ki, məqsəd Azərbaycan gəncliyi 2017-2021-ci illərdə dövlət proqramlarından irəli gələn vəzifələri icra etmək, gənclərin intellektual səviyyəsini, dünya görüşünü genişləndirmək, zihni inkişafını stimullaşdırmaq, onlar arasında elmin nüfuzunu artırmaq, asudə vaxtlarını səmərli təşkil etməkdir. Bildirildi ki, şəhərimizdə də gənclərimizin hər tərəfli inkişafı üçün əlverişli şərait yaradılıb. Müasir tələblərə cavab verən obyektlər istifadəyə verilib. Gərgin və maraqlı şəraitdə keçən bilik yarışının sonunda 1-ci yerə texniki və təbiət elmləri liseyinin Excalibur komandası, 2-ci yerə təbiət elmləri təmayili gimnaziyanın Mayenkampf komandası, 3-cü yerə texniki təbiət elmləri liseyinin Queensland komandası layiq görülüb. Qaliblərə baş idarənin kubok, medal, fəxri fərman və xatirə hədiyələri təqdim edilib. Fasilə zamanı isə nahar süfrəsi təşkil olunub. Qeyd edək ki, qalib komandalar çempionatın Abşeron zonası üzrə seçim turunda şəhərimizi təmsil etmək hüququ qazanıblar. Gülü Əliquliyeva, Ramiq Abbasov, Dünya TV.